Qırmızı ayaqqabım, başım buraxın, bir tane maraqlı bir şey var, onu göstereyim. Qaraçı, bu yumurta pişirəndir, egg cooker. Kimisə evində ola bilər, mən birinci dəfədir böyle bir şeyden istifadə edirəm, ona görə bunu sizə təqdim edirəm. Qaraçı, bura 7 dənə yumurta sığır, qoyursan, belə bir dənə qabı var. Bunun için göstərir ki, neçə dənə yumurtanı necə pişirmək istəyəndə, medium, soft yoxsa hard. İçi bərk, yumuşaq söhbəti də. İndi pişirib göstərəsəyəm sizə. Həmin bu yumurta pişirənin içində bayaq göstərdiyim bu su konteynerin altında bir iğnəsi var. Bu yumurtanın iğnəsini vurursunuz. Yəni deşirsiniz ki o qaynama prosesində partlamasın. Neyse onu indi davamını göstərəsəyəm. Normalda mən medium xoşlayıram, amma bu dəfə hard yiyəsəyəm. Məsləhət olunur ki, distillənmiş su qoyasan, butulkadan ya da qaynanmış su. Butulkadan qoyuruq. Bax, bunu 1/4-ə qədər dolduraq. Bu su konteynerindəki suyu bura belə boşaldırıq və sonra aləti toka taxırıq. Ups, belə. That's it, qapağını bağlayırıq. Prinsip əslində çox sadədir. O rezervuara tökdüyümüz su qaynayır və yumurtalar parda bişir. Bişəndən sonra da bu aparat avtomatik sönür. Belə. İmumi nəticəni sizə göstərmək istəyirəm. Voila! Yəni yumurtalar belə çox qəşəng hazırlanıbdı. Belə yəni nuş olsun. Onu da deyim ki, bu yumurta pişirəni göstərməkdə məqsəd bunlar yoxkən biz nə yapıyorduk deyil. Təbii ki, bu olmayanda mən də atıb qaynadırdım. Prosta belə suyu qaynat, ora qoy və bilmirsən yumurta bərkdir, yumuşaqdır və s. Bir də ki, bu həm tez bazar olur, həm də ki əziyyət çəkmirsən də, suyu tökürsən, ağzını bağırırsan, götürüb yiyirsən. Yəni belə. Heç nə, sağ ol. Öpürəm. Və işin ən maraqlı tərəfi qiyməti. Doğrudan çox ucuzdur bir şeydir. 13-14 dollara almaq olar. Belə bizim planda 20 manat edir. Heç nə. Bilmirəm, mən nətər bağlayayım storyləri.